Şahidən gül, ben olan gül becəri, çiçəkdən güldən olanı. Yaşamağa, ay yaşamağa, gəl verizim, ay gəl verizim, ay gəl verizim, ay gəl verizim. Yaşamağa gəlmirsin, ağla gözüm, ağla gözüm, obadan eldən olanı. Gəlib şah, dözmək olmur, ay dözmək olmur. Bu hicran, ay bu hicran, ay bu hicran, ay bu hicran. Yoldan ötən, dözmək olmur bu hicrana, yoldan ötən o kərvana, yetirin yoldan olanı, yetirin yoldan olanı.
Aytəkin xanım Ağamalı Sadiq Əfəndidən oxudu. Aytəkinin bu ifası Ağamalı sevərlərə bir hədiyyə olsun. Azcana söz kəsimi, şeir payı, şeir sovqatı göndərək sizə. Sumqayıt Poeziyevinin direktoru İbrahim İlyaslı və Estoniyadan gəlmiş qonağımız Qaraçöplü Xəqani Qayıplı buyursun. Dəyərli oğullar, əziz saz söz pərvanələri, bir iki kəlmə ümumiyyətlə bugünkü saz söz şöləni adına danışmaq istəyirəm. Biz zaman zaman Azərbaycan içində, Azərbaycandan kənarda böyük saz söz sənət şölənlərində iştirak edirik və tam əminliyinlə deyirəm, bu cür saz söz şölənləri başqa ölkələrdə, yəni ölkə səviyyəsində dəstəklə həyata keçirilirdi. Çiçək xanım bunu öz gücünlə, öz qüvvəsinlə bugünə qədər gətirib çıxartdı. Bu artıq onun öz hünəri idi və sizin hamınızdan bir mənalı şəkildə Çiçək xanıma bir alqışlar istəyirəm.
Və təbii ki, Qazaxdan kənarda yaşayan, bir Qazağın təəssübünü çəkən bir yazı adamı kimi Cənab İcra Başçısına təşəkkürümü bildirirəm ki, bugün Qazaxda olan saz söz sənətinə dəyər verib və bugünkü şölənə rayon rəhbərliyi tərəfindən dəstək verilib, öz təşəkkürümü, öz minnətdarlığımı bildirirəm. Qazax təkcə ona görə yox ki, biz buradan çıxmışıq, biz bu məmləkətin bu bucağının övladlarıyıq, ona görə gözəldir. Bu tarixin isbatıdır. Və inanın, bugün ədəbiyyatı dərindən bilən və ona ciddi əhəmiyyət verən Lənkəranlı da, Qubalı da, Qusarlı da, Zaqatalalı da ədəbiyyatı dərindən bilən qələm adamları və dostlarımız hər zaman bunu dəyərləndirirlər, qiymət verirlər. Azərbaycan kənarından kənarda da bunu qiymət verirlər. Molla Vəli Vidadi kimi bir şairi, Molla Pənah Vaqif kimi bir şairi və ictimai xadimi, Səməd Vurğun kimi 20-ci əsri qapsamış bir nə şairi, nə təri dəyərləndirə bilməyər bilər. Yəni bu dili bilən, bu dildə anlaşan insanlar. Mən zaman-zaman demişəm, 20-ci əsrin əvvəllərində bizim qəzet jurnallarımıza baxın. Hətta bizim parlamentin, Azərbaycan Demokratik Cumhuriyyəti dövründə olan parlamentin stenoqramlarını bugünkü dilə, Səməd Vurğunun dilinə, Cəlil Məmmədqulzadənin dilinə tərcümə edirlər. Qardaşım, bu dili bugün mənim danışdığım, mənim söylədiyim Azərbaycan türkcəsinin cümlələrini bu qədər səlis quraşdırmamızın səbəbi var. Onun səbəbi bizim oxuduğumuz Cəlil Məmmədqulzadənin hekayələridir. Bizim oxuduğumuz Səməd Vurğunun şeirləridir. Bunu hər bir Azərbaycan insanı bilməlidir və bu bir mənalı belədir. Bugün bu şöləmdə əyləşən insanlarımızın hamısı eyni zamanda böyük Azərbaycan ədəbiyyatının təəssübkeşləridirlər. Və bugün dövlətimizin Azərbaycan ədəbiyyatına, mədəniyyət edinə verdiyi böyük önəm, bugün siz onun şahidisiniz. Qazan bir gözəl bucağında ədəbiyyatı təəssübkeşləri, ədəbiyyat sevərlər bir araya gəliblər və gözəl bir məclis qeyd edirlər. Bundan gözəl nə ola bilər ki? Hər il İncəgülü saz söz şölənindən aldığım o müsbət enerjini il boyu özümlə daşıyıram. Və buna görə bir daha bu layihənin rəhbəri Çiçək xanıma, burada iştirak edən sənətçilərimizə və burada tədbirdə iştirak edən hər bir insanımıza öz təşəkkürümü, minnətdarımı bildirirəm. Və bir şeir söyləyib. Mənim səndən uzaqlarda yamandı halım necəsən, özgəsinə qismət olan cah-calalım necəsən, yalana döndü gerçəyim, ay gözəlim, ay göyçəyim, çəmənim, çölüm, çiçəyim, pətəyim, balım necəsən, daşam yolum üstə bitən, nə sirdi anlamaz yetən, gözü könglü dil dil ötən, dilləri lalım, necəsən? Zərzibam, ləlim, göhərim, yaqut yəmən, simuzərim, barmaqları bəxtəfərim, başı bəlalım, necəsən? Üzüm dönməz mana sarı, yarı öz ömrünlə yarı, İbrahimin sitəmkarı, necəsən zalim, necəsən? Yaxşı olun hər zaman, o gözəl ovqatla və böyük fəxrlə Çiçək xanıma təşəkkürümü bildirirəm ki, Xaqayın qayıflı kimi böyük şəhərimizə söz ötürməyi mənə həval elədi. Buyur əfəndim. Xoş gördük əzizəli oğullar. Hər birinizi qardaş sevgisindən bağırma basıram. Demək istədiyim bəzi məqamlar var. Hər bir varlığın çağlayan vaxtları olur. Dalğaların yüksələn vaxtları olur. Sonra inən vaxtları olur. Nə xoş mənim halıma ki, incə gülü, incə günü saz söz şölənin
çox çağlayan bir vaxtına gəlib çatmışam. Niyə? Çünki artıq məcrasından çıxıb bütün Azərbaycanı ağzına almaqdadır. Əgər indiyənə qədər incə günü, incə gülü saz sözçülərini o dərənin içində qalsaydı, o heç yerə çıxmayacaqdı. Artıq dərədən çıxdı, dağların başına yamaçlara gəldi. Və eyni zamanda bu, inanıram ki, bu təbiətin qoynundan bir dəfə də böyük zallara, böyük salonlara gedəcək. Çox belə bəlağətli səslənməsin, amma baba yiğidin, hər baba yiğidin yapa bilməyəcəyi bir işi böyük saygıdəyər Şeyh xanım Mahmud quzu tək başına, sözün həqiqi mənasında tək başına icra edir. Çox təşəkkürlər Şeyh xanım. Mənim ən yaxşı vaxtlarım bax buralarda keçibdi. Mən 9-u 10-u Qazaxda oxumuşam. Və Damcılı bulağına, o qaynar çağlarımızda. Sonra gölümüz vardı burada, platina, orada balıq tutmuşam. Nə xoş mənim halıma ki, bu torpaqlara bir də gələndə belə gözəl günə gəldim. O vaxtlar yazmışdım. Mənim bu yerlərdə nəyim yoxdur ki? Ən şirin söhbətim, sözüm Qazaxda. Huşum tərpənəndən, ağlım kəsəndən, harda yaşasam da, gözüm Qazaxda. Didvanda ömrümü sürdüyüm günlər, oxuyub kəmala ərdiyim günlər, nənə nəvazişi gördüyüm günlər, sıyrılıb dirsəyim, dizim Qazaxda. Baxtımı baxtına düydüyüm gözəl, hamıdan xəlvəti sevdiyim gözəl, daldaydan nənəmə öydüyüm gözəl, gözəl görən yaşayırmı bizim Qazaxda? Hərdən çala getdim, meşəyə gəldim, nə elim, maraq saldım hər şeyə gəldim, şeirlə, sənətlə nərsiyə gəldim, ruhum qara çöhdə, özüm Qazaxda. Bu qoca vaxtımda o cavan duyğularımla Qazağın timsal olan hər birinizi bir daha bağırıma basıram. İbrahim İlyaslı bir sevgi şeiri dedi. Mən də əslində qonaq zadda öyləm. Molla Vəli Vidadi kimi bir böyük bir nəhəngin nəticəsi olaraq bir gün burada söz demək həm şərəflidir, həm də çox məsuliyyətlidir. O yaylaq bildim eşq nədir. Bir gözəl gördüm o yaylaq. O gözələ, o göyçəyə könlümü verdim o yaylaq. Eşq məni çəkdi sınağa, tüş oldum eldə qınağa. Təpədən dırnağa seyirdim, sirdim o yaylaq. Yoxdur da, o göyçək yox. Yox olubdur, çox gerçək yox. Bax, yamaçlardan gül çiçək yox. Mən sevgi dərdim o yaylaq. Hamınızı bir daha sevgilə bağırma basıram, var olun. Alqışlar gəlsin dəyərli şairlərimizə, Xəqani Qayıqlı və İbrahim İlyaslıya. Bu coşğunu davam elətdirmək üçün bizim dəyərli şairimiz, qardaşımız əsli Tovuzdandır, əsli nəsli bölgələrə bölməyək. Ancaq etiraf, Qazaxlı olmasa belə şiir yazardı, bunun ürəyi harada alardı belə. Var onçə xanım, dünyanın bu müqəddəs məkanda sizlərdən bərabər olmaq doğrudan mənə qürur verir. İnsanların öz talilərini seçdiyi məqam var və talilərin insanları seçdiyi məqam var. Mən düşünürəm ki, Qazaxda doğulmaq, Qazaxlı olmaq Tanrının hər bir insana bir lütfüdür, Tanrının insana bir fəxarət məqamıdır. O mənada mən bütün Qazaxlara qışlayıram. Qazax bütün ruhunla, eşqinlə bu məmləkətə, Türk dünyasına bəxş elədiyi şəxsiyyətlərdən dünya tarixinin ən unikal yerlərindən biridir.
ən nikal yaşayış məntəqələrindən biridir. Son zamanlar Səməd Vurğunla bağlı məmləkətdə böyük ajiotaj yaranıb. Əslində Səməd Vurğun kimi insanlar, Səməd Vurğun kimi şairlər, Səməd Vurğun kimi sənətkarlar hər bir millətə bircə dəfə bəxş olunur. Bu ingilislərdə Byron-dur, bu ruslarda Pushkin-dir və s. Yəni Səməd Vurğun bütün taleyinlə, ruhunla bir yerdə Azərbaycan əxlaqının, Azərbaycan mənəviyyatının və Azərbaycan dilinin formalaşmasında ən önəmli rol oynamış bir insandır. İllərdir, on illərdir. Mən ad çəkmirəm, o şairləri hər gün bizə təbliğ edirlər ki, bu belə böyük istiqlal şairlərdir filan. Vallahi onlar ola bilər əxlaqlı, əqidəli adamlardır, amma onlar bizim dildə yazmayıb. Bizim dili Səməd Vurğun yaradıb. Şeir yazmaq şərəf oldu, şeirinci sədəf oldu, durna kimi səf-səf oldu, sinəmizin söz qatarı. Allah Allah, belə söz yazmağın nə adı var, nə məqamı var. Heç bəs 20-ci əsr ədəbiyyatı şeiri Səməd Vurğunun çiynində formalaşıb. Səməd Vurğun 20-ci əsr Azərbaycan ədəbiyyatının əfsanəsidir. Təsəvvür edin ki, bir adama görə bu xalqa şair xalq deyiblər. Nikolay Tixonov, rusların böyük bir şairi olub və ilk Azərbaycan ilk əcnəbi xalq şairi adını daşıyıb. 63-cü Znamya jurnalının 9-cu nömrəsində Səməd Vurğunla bağlı yazısında bu xalqı məhz Səməd Vurğuna görə şair xalq adlandırıb. Yəni, tək Səməd Vurğuna görə bu torpağa səcdə eləməyə dəyər. İndi xəbər verim oxucuma, mən o millət rəhbər Rəsulzadədən Səməd Vurğuna həmişə onu irad tuturlar ki, Məmməd Əminə bunu yazıb. Bunu Məmməd Əmin Rəsulzadədən qabağına gətirirlər. Deyir, nə yazıb? 26-lar, öz 26-lar payamaz. Deyir, bunu yazıb, oxuyur. Deyir, düz eləyirdi ona, məni gələcək nəsilə nətər ötürə bilərdi bu adam. Gələcək nəsil nə bilə bilərdi ki, bu ölkənin azadlığı olub, müsavatı olub, Məmməd Əmin Rəsulzadəsi olub. Səməd Vurğunun Komsomol poeması bu dilin ən yüksək əsəridir. Türk zabiti Səvri bəyin dilinlə görün Səməd Vurğun nə deyir. Əvət əfəndilər çarxın gərdişi, qozaman tüklüyə gülmüyor çoxdan, ümid kəsməyəlim atılan oxdan, vətən laləzardır millət pürvüqar, onun göylər qədər əməlləri var, çapdırır atına hər gələn qansız, vətən bir xəstəd yatır dərmansız, ayrılıq öldürür milləti hər an, saatlar ötdükcə yetişir zaman, ayrılan qüvvələr birləşməlidir, vətən bir toprağa yerləşməlidir. Səməd Vurğun bunu 35-ci ildə yazıb Azərbaycanın birliyini dostlar. Var olsun Səməd Vurğunun ruhu, eşq olsun bu torpağa. Deyir, qulaq asın, dost daşnalar, bir pərişan kamanım var. Bu kamanın hər telində yüzahım var, amanım var. Nə tez keçdi ilk baharım, xəzan vurdu soldu barım, nə devrana etibarım, nə kimsəyə gümanım var. Sazım hanı, sözüm hanı, uçlu könlüm xanımanı, itirmişəm elə vanı, nə bir elim, amanım var. Könül, daha kimsəsiz gəz, bir dağam ki göz işləməz, kərvan keçməz dumanım var. Eşq olsun bu dağlara, eşq olsun Səməd Vurğuna. Əzim Çək xanım, sizin əllərinizdən öpürəm. Sizin gördüyünüz işlər, sizin elədiyiniz hərəkətlər, sizin ürəyiniz nə bilim, elə Qazaq boydadır, dünya boydadır. Əllərinizdən öpürəm. Sağ olun. Hər kəs Tanrıdan bir missiyanı daşıyır. Mənim də alın yazma bu missiya düşüb, sazımızı, sözümüzü, şeirimizi tərənnüm eləmək. Öpürük, ehtiram ilhamsı. Bir xanəndə ilə davam edək. Qəbələdən gəlmiş dəyərli xanəndəmiz, Qəbələ Musiqi Məktəbinin müəllimi Natiq Cəfərov. Öz ifaları ilə incə gülüş elənimizdə. Mənim sevdam
canım. Gecen huzuruna, gecen, gecen, gecen.
yerinə gəl. Gönlə gözər fısraqtı var. Qazağın seyrinə gəl. Gönlə gözər fısraqtı var. Hər gülün, hər çiçəyin öz adına surəti var. Qulaq as bülbülün avazına sevda dəmidir. Qulaq as bülbülün avazına sevda dəmidir. O şəvən güllərinin bir-birinə gülfəti var. Ka bu dünya evinin sirləri sığmayaz idrak bu dünya evinin sirləri varlığı Məliyə kən kimi qər getsə nə dəryada zaman Məliyə kən kimi qər getsə nə dəryada zaman Vurğun öldü deməyi Kən kimi kər getsə də dəryada zaman Vurğun öldü deməyin Bir əbədi sənəti var Hərdasan mənə hay ver Nəfəsini duyun mən Bir sevdanın acıyam Nəfəsinlə duyun Nəyə bükün bu dərdi, məni külə döndədi Nəyə bükün bu dərdi, məni külə döndərdi Kül uşaqdan getərdi, canı hara qoyun mən Yaşanakda gül olur Yaşanakda gül olur, söz dilimdə kül olur Hər gecəm birin olur Hər gecəm Hər gecəm birin olur Ay insafsız bir layla ben uyur Azam beni heyrətlərə
çiçək, ailə çəməniz, nə çiçək. İnce Gülü Sassöz Şöləni İncə Dərəsindən işıq götürüb, nur götürüb bu elə, bu oymağa, bu yurda səpələməyə çalışmışam. Mənimlə bərabər İncə Dərəsində ilk günlərindən çalışanlar var. Mən onların əziyyətini itirə bilmərəm. 5 ildir ki, hamının gözünün qabağında olan bu işi necə çətinliklə araya ərsəyə gətiririksə, həmin o qardaşlar hamısı mənimlə olublar. Onlardan biri Məhəmməd Aslan Bəyli. Xahiş edirəm, alqışlayın. Səməd dayının oğlu, eşq olsun, öz də 5 ildir bizimlə bərabər, bax bu kişi bizim məclislərdə tamaşaçı kimi dəyər verir. İncə Dərəsində bələdiyyə kimi çalışan Cəbrail Məmmədov, sizə təşəkkür edirik, çox sağ olun. İncə Dərəsində yaşayan şairlərimiz Məzahir Yaqub və Mübariz Qaragözlü, söz payını yetirsin, saz payını isə Aşıq Şaiq İncəli yetirəcək. Hamınızı salamlayıram. Mübarək salamlarımı hər kəsə çatdırıram. Balacadan böyüyə, aqsaqqaldan ağbüsəyə, hər kəsə. Mübarək alqış və mübarək sağ ol da, əlbəttə ki, çiçək Mahmud qızına düşür ki, bizləri bura toplaya bilir. Hər bu möhtəşəm şöləni bizdən əsirgəmir. Sən də ofşu dostum tələsmə, sən də bu qəlbi dağları qoy asta aşaq. O dağ yanındakı yaşıl çəməndə asta addımlayaq, asta dolaşaq. Hər görə çiçəyə salam verməsəm, xoşuz göstərməsəm, xoşuz görməsəm, lalələr nərgizlərin ziyər məndən. Güllərin ləçəyə tökülər dəm-dəm, odur ki, yel olub çöldə əsmirəm, mən tələsmirəm. Valla, bəlkə də yerinə düşmür, biraz sözün bir balaca bir qalın yerindən istifadə eləmək istəyirəm. Bəzən elə sözlər olur ki, həzm elə bilmirsən. Amma məclislər var, sözlər, söhbətlər, saz var ki, onu sənə elə çatdırır ki, sən istər-istəməz onu həzm eləməyə, məcbur yox, məhkümsən. Bir iki kəlmə bir şeyimi də deyim. Taleyimi varaqladım. Taleyimi varaqladım, dedim görüm nə çıxacaq. Arzuları şana-şana dedim, görüm nə çıxacaq. Ağrıların ağırına, ağrıların axarına, ağrıların axırına gedim, görüm nə çıxacaq. Yüküm dağlar qədərdir də, valla, valla bəlkə betərdir də, öyrəşmişəm bu dərdi də odum, görüm nə çıxacaq. Bu dünyanın üzündən də, ömrün günün tezindən də, elə lap, ölümün gözündən də itim, görüm nə çıxacaq. İçimdəyəm tapın məni. Üyüm, üyüm, çapın məni, beləcə də səpin məni. Bitim, görəm nə çıxacaq. Nə çıxacaq. Məzər Yaqo dinləyək. Və hamınızın nəzərinizə çatdırım ki, bu yaxın
bəlkə də heç həftəsi tamamdır. Xoşu halına Azərbaycan Yazıçılar Birliyinin ki, onun sırasına növbəti bir mübarək oğlan, təmiz zat, gözəl bir şairimiz daxil oldu. Biz onu gəlin alqışlayaq. Məzhar Yaqubu təbrik eləmək xahiş edirəm. Var olun. Sağ olun. Günaydın əzizlərim. Dəyərli söz sahibləri, çoğunlu adamları, hörmətli qonaqlar. Dahilərdən biri deyir ki, dünyanı gözəllik xilas edəcək. İndi yaşadığımız bu duyusal anların özü bir gözəllik deyilmi? Çay xanım haqqında deyilən hər bir xoş onun halalda haqqıdır. Haqqına danışmaq, haqqı sevmək demək. Bəyəq İbrahim İlyaslı Çiçək xanıma alqışlar gətirdi və bu alqışların davamı olaraq, bu alqışlara köklənib ona ünvanladığım bir şeiri demək istəyirəm. Tanrı mı yazıb yazını, nələr çəkdin yol uzunu, kökləyib qəmə sazını özündən küsən çək deyilsin. Ürək qoydun bizdən ötürü, göz göz oldun közdən ötürü, bir eşqili sözdən ötür, çitirək və sən çitəksən. Dillən çoğunlar çitəyi, çitəklərin ən göyçəyi, incənin düzü, gerçəyi, ağlımız kəzən çitəksən. Üz tutdun çoğun şəhrinə, tüş gəldin eşqin qəhrinə, uyudun sözün mehrinə, eşq olsun, ahsən, çiçəksən. Dinib çoğundan eyləndim, dərdimlə gülüb əyləndim, yolları yorub teyləndim, havalı yolla gəlirəm. Sala qazağa verir, canımı sadağa verib, ahımı qavağa verib, göz qoyub, dalla gəlirəm. Tanrımız baxan gözlənəm, dərvişlər deyən sözlənəm, ey eşq əhli, mən də sizlənəm, mindirə halla gəlirəm. Var olun, var olun, var olun. Bu incənin sözüydü, incənin sazı dillənsin. Ustadlar yolunu davam etdirən ədəb ərkanlı, ustadlaşan Aşıq Şaha Gincəli buyursun. Oh, yeah.
qoruyaq Aşıq Şahin gəlini. Növbə gənclərimizə gəldi, çatdı. Bir gəncimiz Göranboydan gəlib, Haqverdi Kərəmoğlu ifasını yetirsin. Ofsunladı incə dərəsi. Yarpağına, ləçəyinə vuruldum. Ay cənnət imiş dağı, daşı dərəsi. Çəmədinə, çiçəyinə vuruldum. Qocaları sözü keçən nərdilər, gözəlləri canlı xalı sərdilər, gözəlinə göçək
ay, ay, xəyalımdan ay, minalarım. Xəyalımda minalar dayanıbdı göz önümdə sonalar. Ay vallah mələkləşib ağ bir çəhli analar. Mələklərin bir çayına vuruldum, anaların bir çayına vuruldum. Təşəkkür edirik. Haq verdi Kərəm oğlu. Axarınla davam edirik. İstedadlı gənclərimizdən biri də Əfsanə Kərimlidir. Əfsanə Kərimli balacalığından bizim yanımızda böyüyüb. Elə hamınızın diləyinlə, arzusunla gəlin Əfsanə Kərimliyə də uğurlar diləyək və ifasını alaq.
yetirən Qazaq mahalı təkcə öz yazarlarına deyil, məmləkətin bütün bölgələrindən gələn hər bir söz adamına, saz adamına xidmət edir bu şölən. Bugün Kəlbəcərimizi təmsil edən gənc deyə-deyə qocaltdığımız Elməddin Nicat buyursun. Elməddin Nicat, xoş gəlmişsiniz. Biz bölgələrə bölmürük, siz sözümüzə xidmət edən gənc şairmişsiniz. Təşəkkür edirəm, Çiçək xanım. Əslində, bu günləri sizin ünvanınıza və eyni zamanda Qazağın ünvanına halal haqqı olan sözləri dedilər. Boğazdan yuxarı burada heç nə işlədilmədi. Və mən də dostlarımla, aldığım ruhu qida ilə həm Kəlbəcərli, həm Qazaqlı hesab edirəm özümü. Və düz deyirsiniz, hələ yox, gəncəm, 35 tamam eləməmişəm. Ona görə bir sevgi şeiri deyib, başlayar yaz yağışlarım, istanarsan qara gözlüm, bir yağışla sığallanıb süslənərsən, qara gözlüm. Həsrəti iş görnələrin, yaz yağışlı gecələrin, ölərəm, olmaz xəbərin yaslanarsan, qara gözlüm. Bəhsə girib dərd ölümlə, zara gəlib dərd əlimlə, uzaqlaşma, dərd ələmlə bəslənərsən, qara gözlüm. Tuşmu gəldik qarğışlara, bəd nəzərli baxışlara, məni yazda yağışlara qısqanarsan, qara gözlüm. Sağ olun, təşəkkür edirəm hər birinizə. Ərəb Zəngi Zəngüləli Gülnar xanım İsayeva buyursun. Thank you.
bir dərdi beş olan könlüm. Axırda üzüllər bağlarsan qəmə yoldaş olan könlüm. Ayah
Bir daha təşəkkürlərimizi yetirək cənab başçımız Rəcəb Babaşova. Onun başçılığı ilə icra hakimiyyətinin bütün işçilərinə və icra qurum aparatın bizə dəstək olan bütün nümayəndələrinə təşəkkür edirik alqışlarımızla. Bizə təşkilati dəstək olan Kano Design şirkətinə, Qadil müəllim başda olmaqla onun personalına təşəkkür edirik. Bu dizayn şirkəti bütün bölgələrdə öz xidmətlərini göstərirlər. Açıq havada hansı şənliyiniz, hansı büsatınız, hansı mərasiminiz olarsa dəvət edərsiniz. Yüksək səviyyədə bax bu səhnəni və bütün işləri görə bilirlər. Sizləri bu gözəl müşayiətlə ifalarınızı yerinə yetirən bu ansamblımıza alqışlayaq xahiş edirəm. Eşq olsun. Səs operatorumuz Gəncədən gəlmiş Zarzu Xalidoğluna təşəkkür edirik. Mənə dəstək olan, mənimlə bərabər bu əziyyəti çəkən bütün yurtdaşlarımıza, qardaşlarımıza, hər birinə təşəkkür edirəm. Bax, bu bulağı araya ərsəyə gətirib əziyyətini çəkən Məmməd Köxanın nəvəsi Sayad İsmailoğluna təşəkkür edək. Məmməd Köxa bu bulağı özü 1914-cü ildə çəkmişdir. Ancaq nəvəsi onu 2006-cı ildə abadlaşdırmışdır. Ona görə Sayad İsmailoğluna təşəkkürlərimizi ünvanlayırıq. Sonda hər birinizə, dəyərli vaxtınızı bizə ayırdığınıza görə təşəkkür edirik. Belə gözəl musiqili ovqatdan, belə sazdan, sözdən ayrılmaq mümkün olmur. Ancaq neyniyək ki, ayrılırıq. Heç bilmədik necə sevdik sevəndə. Heç bilmədik necə sevdik sevəndə. Heç bilmirik indi necə ayrılaq. Görən necə ayrılırlar sevənlər. Bilirsənsə, gəl, eləcə ayrılaq. Gəlməli ki, deyildik biz, gəlmisən. Mən tapsızam, bəs sən niyə gəlmisən? Son görüşə, qara nəfəs gəlmisən. Dərdin alım, dərdin alım, otur, dincəl, ayrılaq. Çox ağlama, gözlərini yaş tutar. Öz ahından özünü qarğış tutar, çətin gündüz bu ayrılıq baş tutar. Çətin gündüz bu ayrılıq baş tutar. Vaxtın varsa gözlə, gecə ayrılıq. Gecə keçdi, biz ayrıla bilmədik. Ayrılmaqdan tez ayrıla bilmədik. Get biraz da döz, döz, ayrıla bilmədik. Bu dəfə də gəl, beləcə ayrılaq. Heç bilmədik necə sevdik sevəndə. Heç bilmirik indi necə ayrılaq. Görən necə ayrılırlar sevənlər. Bilirsənsə gəl eləcə ayrılaq. Bilirsinizsə gəlin eləcə ayrılaq. Allahın əmanında olasın. Gözüm var, ay ben de derde.
Bir yaylığım vardı gülüm.